Açdı çiçək, gəldi yaz, eylədi quşlar avaz. Qar üzəri səm oldu, hər tərəf səmsəm oldu. Dağda çiçək səmsəmim, bağda çiçək səmsəmim. Bəyaz gülüm, naz gülüm, dərdə dərman yaz gülüm. Uğur olsun gözəl bahar, səni ellər çox arzular. Ayaq bastın ölkəmizə, bol-bol şənlik gətir bizə. Ay kös-kösa gəlsənə, gəlib salam versənə, çömçəni doldursana, kösanı yola salsana. Ay uyruğu, uyruğu, saqqalı it quyruğu, kösan bir oyun eylər, quzunu qoyun eylər, yığar bayram xonsası, hər yerdə düyün eylər. Novruz novruz bahara, güllər güllər nübara, baxçanızda gül olsun, gül olsun, bülbül olsun, bal olmasın, yağ olsun, evdəkilər sağ olsun, xanım dursun ayağa, kösaya par versin ağa. 12-lı Novruz gəlir, 12-lı Novruz gəlir, sürmə çəkin qarşına, noğul səpin başına, tonqalları otdayın, tüfəngləri xotdayın, 12-lı Novruz gəlir, 12-lı Novruz gəlir. Gün çıx, gün çıx, kəhər atı min çıx, oğlan, oğlun qayadan uçdu, qızın təndirə düşdü, keçər qızı evdə qoy, saçlı qızı götür çıx. Gün getdi su içməyə, qırmızı don biçməyə. Gün özünü yetirəcək, keçəl qızı aparacaq. Saçlı qızı gətirəcək, Novruz gəlir, xan gəlir. Xoş avaz, xoş rəng gəlir, süfrələrə san olan fətir gəlir, xan gəlir.